Hər vaxtınız xeyir olsun dəyərli dostlar, kanalıma xoş gəldiniz. Bugün TikTok'un 4-cü bölümünü izləyəcək. Yorumlara oxuyuram, hər kəs yazmış ki TikTok videoları gəlsin, o yüzden de TikTok'un 4-cü bölümü gələcək. TikTok'da mən də varam, mən də işlədirəm, amma TikTok'u işlətmənin qaydası var. Düzdür, əslində qalanda TikTok hansısa bir mahnı üzərində ağzını tərpətib o mahnıya səsləndirməkdir. Sadəcə bunu hər cür istifadə edən var və burada ən çox da hansı mahnılarda, hansı tipdə mahnılarda, narkotik belə getdi, yəni bu kimi şeylərdir çox vaxt. Giz-giz mahnılar da, səviyyəsiz mahnılar. Gəlin keçə video. O, neynədin sən, la? Sən bu neynəydi, o necə elədi, la? 2-3-4, bunun hələ cavabını heç kim tapmamışdı. Şalvarının qaldırmağı nə demək idi ki? Baxın dostlar, video təkrar baxın. Burada heç bir məna məntiq yoxdur. Burada hansısa bir mahnını qoyub, o mahnıya ağzını da tərpətməyə çalışıb. Bu nə demək idi? Hə. Yəni şalvarı videonu çəkməmişdən qabaq da qaldıra bilərdin. Bir də ki, bu niyə fırlanıb... Müəyyən yerləri göstərir ki, nə deməkdir ki bu? Nə isə, kəsək başqa video. Kim yemək istəyirsə bu videoya baxmasın. Allah, bu nədir? Ağzında milçək düşüb deyəsən. Bu qədər əməliyyat olmaz, daha dodağını bu qədər şişdirmək olmaz. O dodaq nəyə lazımdır? Təsəvvür elə ki, oğlanla getmişsən, görüşə qalmışsan oğlanın qarşısında və sənin dodağın oğlanın başından böyüdür. O necə olar? Oğlan yazıq sənin gözlərə necə baxar? Dodağın imkanı vermir axı gözlə baxsın. Hələ burnundan nəfəs almağını demirəm. Bu adam burnundan necə nəfəs alır? Yəqin ki, şlanq salıb, şlanq arxada qoyub. Nəysə. Dedi, gülməli videolar çəkmək. Əslində, məsələn, mənim də dostlarım deyirdi ki, sən çox pozitiv insansan, oturanda bizlə deyib gülürsən, konkret üzümcü güldürürsən, mırt uşaqsan da mənə deyiblər zamanında. Və amma mən prosto nə bilmək özümü, nə bilmək, mənlik deyil, seçmədim də mənə o videoları çəkməyi. Onu da bacarmaq lazımdır. Məsələn, qəmli videolar mənə okey yaraşır, o sifətdə onu bacarıram. Düzdür mü? Amma bu elə bir ki, o insanı güldürməlisən, qarşındakı insanı güldürməlisən də. Yəni, öz sifət baxışından, nə bilmək, tərzinlə, özü aparışından o insanı güldürməlisən. Deməli, toyda dava olur, bir də görsən ki, kimsə, həqiqətən də bəzi insan var ki, o qədər qorxaq insandır ki, kimsə ki, onu tutdu, kimsə ki, ortaya ki, gəldi, adamlar ki, artdı, orada başlıyor, Allah, buraxın, məni öldürəcəm, doğrayacam. Elə ki, tək oldu, dönür quzuya. Qəşən qızı, amma heyf. Deyəsən, Azərbaycanlı deyil, bilmirəm. Qaqaş oturub arxada, çəkir onun telefona. Burada heç bir şey yoxdur, amma 15-20 min like gəlib. Niyə? Çünki orada qız var. Bir dənə belə-belə eləməklə, yəni 15 min like toplamaq olarsa, niyə biz eləmirik? Allah, bu nədə Allah, dəyiş, zibri çıxdı. Deyir, ilan deyir, niyə sürünür, bilirsən mi? Deyir, niyə? Deyir, vaxtında məktəb oxumuyor. Gel vaxtında deyilməkdə olsun. Allah, get özü və hörmət elə, Allah. Hə, nədir də bu, nədir bu? Həqiqətən, baxın, mən demirəm, baxın, siz deyin, dostlar, siz aşağıda komentdə yazın, mənası nədir? Valla, nə bilim. Qəşən şirin qızdır. Deməli, Instagram və TikTok bu qızı paylaşır konkret də, yəni bütün kəşfiyyatda bu idi. Amma bilmirəm, bu idi yoxsa, məncə bu deyil. Çünki 9 min izləyici nəyə qıra var? Bunun izləyici çox idi axı. 38 min olmalı, 40 min olmalı. Ya buna oxşar qız yoxsa budur. Yəqin səhifəsi bağlanıb. Prosto bir şey sizə çatdırın dostlar. Baxın, məsələn, mən hal-hazırda işıq qoşmamışam. Hal-hazırda işıq orada bir dənə qoşmuşam. Çünki gündüz çəkim edirəm, artıq gecələr çəkim eləmirəm.
Deməli, işığı yandırırsınız. Işıq oradan gözlərinizə düşür və gözləriniz parıldayır. Telefonu da TikTok'dan video çəkəndə, tam yaxına verəndə, deməli, nə qədər eybəcər də olsa, nə qədər gözəlliyin olmasa, nəyə də oxşasan, fərqi yoxdur. O TikTok'da həm birincisi effektlər var, ikincisi də ki, yaxına insanı ki verdin, buradan ki çəkdin. Takışda o insan qəşən görsənir, normal görsənir, şirin görsənir. Bu qızın ikinci videosuna baxın. Burada biraz... Baxın. Haradasa dəyişilib, düzdür mü? Yox, qəşən qızdır, demirəm pis qızdır. Allahın yaratdığı bəndəyə çirkin demək olmaz. Hər kəs gözəldir, demirəm çirkin qızdır, sadəcə deyil. Getdi, qaqaş. So. Ayda, qaqaş, nə qədər gecdir, tostlarını gətir o suyu oradan yığ, tök baş qabanı. Allah, nə şirin uşaqdır bu, nə oldu sənə? Can, get öpüm çeksin. Can, can. Ay, dodağım uf oldu, dodağım çişirdi, çişirdi, dodağımı düdü çişirdi, sağ ol. Sən öpəsi deyiləm, ayıb olsun sənə. Bu ki, utanmaqdan çeşdi, həmi qızam, həmi gəlinəm, mənə pulu, maşını, evi, eşiyi olan bir oğlan lazımdır. Vsio. Mən başaş mənim, həm qızam, həm gəlin, bu əgər qızdırsa, həm gəlin necə ola bilər ki? Burada başqa söhbət var. Bu, bir dəqiqə, bir dənə yenə məxalı video, başa düşmədi mi? Prosto bu qıza oxşamır axı. Burada qız olduğunu göstərən nə isə. Alo. Oy, valla bilmirəm gülüm yoxsa ağlayım. Nə pis oldu la. İndi gəl sənə sevdiyin insana özünü subut elə ki, valla ərdə olmamışam heç vaxtı. Ona görə atalar burada deyib ki, oturuşuna fikir ver. Oturanda bax nəyin üstünə oturursan. Bəlkə arxanda stol yoxdur, çəkiblər, oturacaqsan, yıxılacaqsan yerə. Olacaqsan biyabur. Burada bir video var, mənə çox ləzizdədir. 40 ildən sonra TikTok edirlər. Hala bunun altına bax. Sonuncu videonu izləyək dostlar. Nəyə görə mən bu videonu sonuna saxladım? Bu video biraz kövrək videodur. İstəmədim ki, bu videoya əvvəl baxım. Nə bilmə, yəni bu videoya 2 dəfə baxmışam, 3 dəfə baxmışam, hər qarşıma çıxanda baxıram. Yəni mən desəm ki, belə bir insan həyatda mümkün deyil tapmaq, dəyər bəzi xanımların qəlbinə. Bu video 2-3 gündür ki, məşhurdur TikTok'da, Instagram'da paylaşılır. Bilmirəm nə qədər gerçək olduğunu, yəni hanı qız onun əlində telefonu görmürmü çəkəndə, onu bilmirəm. Ya doğrudur, ya doğru deyil, onu bilmirəm. Amma əgər həqiqətən doğrusa, yəni belə ailəsi varsa, belə sevdiyi insan varsa, and olsun Allaha, dünyanın ən xoşbəxt bəlkə də insanı da oğlan. Mən bəlkə də həyatda, yəni, deyə bilərəm ki, üzr istəyirəm, mümkün deyildir. Yəni, belə bir insan mümkün deyil. Ki, hansı ki, məsələn, həyatıma gələn insan tutaq ki, səndən bir günəşinə istəməyəcək. Bir gün deyəcək ki, soğan da olsa yiyərəm, nə bilim, quru çölə də yiyərəm. Boş söhbətdir. İndi kimdir quru çölə soğan yiyən? Yəni, hər kəs gedəndən sonra o, hətta ən sakit insan belə, heç danışmayan insan belə bir gün yorulur. Bəlkə də haqqı var, yorulur. Nəyə görə? Tutaq ki, oğlan işləməsin, geçsin, bütün günü şeyləsin, içki içsin, ancaq özü sigaretini çəksin, özünə lazım olan şeyləri alsın, özünə baxsın, qadını süpürgə kimi evin tinində qoysun ki, yəni mən evlənmişəm. O zaman həlbəttə ki, qadın bezər. Amma ən azı, əgər oğlan 15-20 manat gündən qazanırsa, gətirirsə və qız ondan hələ də, məsələn, tutaq ki, oğlan söz verib ki, məsələn, bu gün mən səni, yaxud sabah mən səni filan yer aparacam. Sabah gəlir oğlanın imkanını çatmır aparmağa, qadın başlayır ki, bir gün mənə sözmüşdün ki, mənə filan yer aparacaqsan. Bir dəfə deyir, bax, oğlan əgər dinmirsə, başa düş ki, imkanın yoxdur, indi alınmadı da. Düşür üstünə, elə sən aparmalısan, aparmalısan, nə isə videonu izləyək, sonra söhbətin ardını eləyəcəyik. Nə yapıyorsunuz, nərə gidiyorsunuz? Kahvaltıya götürəcəyim dedik. Evdə mi etsək ya? Olur, edin. Hazırlandınız da bu qədər amma. Olsun, evdə oturun.
Allah Allah. Evde çıksak şöyle ayakkabım giy çıkar zorunluyum. Hadi. Gidelim mi? Yani sen bilirsin beynine ders ol. Allah Allah. Öyle sözünü söz söyleme. Sağ. Ay Allah, kurban olam. Bak, uşağı Allah'ın, uşağına geçen şeyimdi ay Allah. Allah xoşbəxt eləsin. Əgər həqiqətən də belə bir ailədirsə, and olsun Allah'a, kimə belə bir ailəsi varsa, kimə qismət olubsa, kimin bəxtində yazılıbsa belə bir ailə, həyatın ən xoşbəxt insanıdır. Və həmin insanlara burdan çatdırıram ki, heç vaxt gözünüz orada, burada başqasını axtarmasın, öz həyatınızı məhv eləməyin. Hər dəfə videonun axırında bir təsirli söz deyirəm, o qədər gündəmizə baxmayaraq, amma yenə də bu içimdən gəlir, hər videonun axırında da çalışdığım qədər sizlərlə içimi paylaşaram. Belə qadına nə xəyanət, belə qadına necə baxmaq olar kənara? Həm də o qədər gözəl qadındır ki, Allah and olsun, o qədər mehriban, o qədər, onun geyiminə bax, onun deyə bilmələmə yoxdur, var, okey. Amma nə, bilmələmə, biraz bizdə hər şey tam başqa cürdür. Bu haqda bir dəfə danışaram, necə ki, məsələn, hər şey oğlan gətirsin, hər şey oğlandan istəyim. Mən ailə qurmuşam, bu məni seçib, o hər şey gətirməlidir. O evə çörək almalıdır. Yəni, bu kimi şeylər bizdə var, amma digər ölkələrdə yoxdur. Məsələn, mənim fikrimə görə olsa, ikiniz bir yerdə işləyib, daha da nəyisə qazanmaq olar. Tutaq ki, sən getdin varlı birinə, imkanlı birinə və həmin imkanlı biri sabah hansısa bir qumarda, ya hansısa bir qəzada, ya nəsə baş verdi, okey, pulunu itirdi, sən onu, axı, ürəyin sevməyib, axı, imkanı sevmirsən. Onu daha gözün görmək istəməyəcək və ayrılmaq istəyəcəksən, ya da ki, o evdə onunla xoşbəxt yaşamayacaqsan, məcbursan ki, nəyəsə görə dözəsən o evdə. Amma kasıbı sevsən elə deyil. Sən o kasıbı sevdiğin, tutaq ki, onun gündəlik 15 manat qazandığını, 10 manat qazandığını, 20 manat qazandığını bildiyin halda həyatına daxil oldun. Əgər sən istəyirsənsə nəyəsə qazanmaq, maşın almaq, daha başqa bir yerdə ev almaq, xoşbəxt həyat sürmək, yəni əgər ağlıma bir şey gəlirsə, məsələn məndən olsa, həyat yoldaşı deyir ki, bəs ürəyim, bəs bu işlərdə pul var, bu işlərdə nəsə eləmək olar. Yəni, bu ikimiz bir dükan açsaq işlədək, hani bir kiçik bir, nə bilmək, aksesuar dükanları açsaq, bir yerdə qalaq işləyək, daha da xoşbəxt olarsaq birbirinizin yanında, daha da birbirinizə güvəniniz artacaq, daha da birbirinizi çox görəcəksiniz, çox sevəcəksiniz. O yalan söhbətdir. Məsələn, mən əvvəllər düşünürdüm ki, hani birbirinin yanında çox olunca sevgi azalır, amma yox, əzizim. Əgər sən sevgi deyirsənsə, heç vaxtı azalmır. Çünki sən bu insanı ürəyəvə salmışsan, bu sənin ruhundur. Əgər sənin bədəndə ruhun olmasa, yaşaya bilərsən mi? Bilmərsən. Bax, o da olmasa, sən məncə yaşaya bilmərsən. Sən ona, o Allahın sənə birincisi əmanətidir, ikincisi ki, valideynlərin sənə əmanətidir. Hansı ki, sən bugün o qızı istəyəndə, elçi gedəndə, şirin dillə onun valideynlərinə söz verdin ki, mən bu insanı axıra qədər saxlayaram. Həyatımda axıra qədər olacaq. Amma nəysə. İnşallah davam edəcək dostlar. Özünüzə yaxşı baxın. Videoya like atmağı, kanala abunə olmağı unutmayın. Sizə minnətdaram ki, dostlar, günü-gündən kanalımı paylaşırsınız. Çox demirəm, gündə 10 abunə gəlirsə, mənim üçün həqiqətən də böyükdür. Çünki kiçik bir kanalıq. 2000 abunəyə az qalmışıq. Hələ 2000, hələ biz hələ yuxarı qalxmamışıq. Hələ 2000 az qalıb. Videoları paylaşın, paylaşmağı da ki, deyərsiniz ki, necə paylaşaq, orada yazılıb işarə var. Həmin işarə, paylaşın işarəsindən basın və birbaşa orada Instagram ya da ki, WhatsApp şəkil olacaq. Instagramda ya da WhatsAppda dostlarınız varsa, üstünə basırsınız, orada birbaşa ötürür WhatsAppa. İstəyirsiniz storyada linki paylaşın, şeydə, WhatsAppda statusda linki paylaşın, istəyirsiniz belə 5 nəfərə linki atın. Bu da mənə olan dəstəkdir. Kimdə belə səviyyəsiz TikTok videoları varsa, yəni hani bunların içində yaxşısı da vardır, pisləri də vardır. Kimisə təqdir eləmək niyyətimiz yoxdur. Tənqiq edirik və əylənirik özüm üçün dostlar. Kimdə belə düşük videoları görsəniz, qarşınızda çıxıqsa, hani yolda bir-birindən gül verdilər, əyirdilər, qalxdılar, heç bir mənası yoxdur. Bu kimi videolar rast gəlsə, atın mənə dostlar Instagramda. Sağ olun.